Xocasən yaşayış kompleksindəki bağçanın qarşısındayıq. Gördüyünüz bu gül balalarının hamısı bağça yaşında olsalar da təəssüflər olsun ki, bağçaya gedə bilmirlər. Səbəb isə 3 ildir ki, hazır olan bu bağçanın müxtəlif və bilinməyən səbəblərdən açılmamasıdır. Vətəndaşlar deyirlər ki, bu 3 ildə dəfələrlə aidiyyatı qurumlara müraciət eləsələr də hər hansısa bir müsbət cavab ala bilməyiblər. Şəhid ailələri və qazilər üçün tikilən Xocasən yaşayış məhəlləsinin 14 iyul 2021-ci ildə ölkə rəhbərliyi səviyyəsində rəsmi açılışı olub. Sakinlər həmin günü məmnunluq hissi ilə xatırlasalar da, indi bura köçdüklərinə az qala peşman olublar. Səbəbi isə 3 ilə yaxındır ki, tikintisi başa çatan, bütün lazım avadanlıqlarla təchiz olunan, ancaq qapıları açılmaq bilməyən bağçadır. Bu bağçamız hazırdır, tam istifadəyə yararlıdır. Çox təəssüflər olsun ki, bizim bu körpələrimiz bu bağçaya gələ bilmir. Aidiyyatı qurumlar öz məsuliyyətsizliklərinin nəticəsində bu uşaqlar bugünkü gündə bu bağça istifadəyə verilmir və bağçaya gələ bilmirlər. Mənim o biri övladım da yaşı çatdı, getdi məktəbə, bağçaya qoya bilmədim mən o uşağı. Amma indi 3 yaşı var balaca oğlumun. Ona görə istəyirəm ki, məktəbə heç olmasa gedənə kimi bağçaya geçsin ki, uşaq da bir neyse öyrənsin. Prezident bu şəraiti yaradıb, qurubsa bizim üçün, bizim övladlarımız üçün. Bağça açılsın da, hər şey hazırdır. Bağçaya getməyən uşaqların da problemi olur. Məktəbə biraz çətin gedirlər, adaptasiya biraz çətin olur. İkincisi də ki, uşaqların oynamaq yerləri problemdir burada. Yəni, söz verməklə deyil, bunu əməl eləmək lazımdır. Yəni, bunu heç yoxlamaq deyil. Cavan ailələrdir, cavan qazilərdir. Yəni ki, bunu praktikada bilir ki, cavan ailənin hamısında körpə uşaqlar var. Aidiyyatı qurumlara müraciət etməkdən, şikayətlərini dilə gətirməkdən bezən sakinlər bir addımlıqlarında bağça olsa da uşaqlarını uzun məsafə qət edərək başqa bağçalara aparmalı olurlar. Evlərin, bu binaların, bu kompleksinin ümumiyyətlə hamısı bu həssas təbəqənin üzvləri üçün nəzərdə tutulub. Ona görə də deyək ki, bu problemlərə də həssas yanaşmaq lazımdır və bu problemin aradan qaldırması üçün aidiyyatı orqanlar daha da ciddi məşğul olmalıdır. Evimizin yaxınında ol-ola uzaq yerə aparmaq bizə sərf eləmir. Hava da pis, burada vabşi hava şəraiti çox pis keçir, qışı pis keçir, şəhərə qar yağmayanda bura qar yağır. Biz ona görə uşağı götürüb başqa uzaq bir yerə aparıb gətirə bilmirik. 2 ildir biz burada yaşayırıq, yəni bağça var, elə bil ki, yəni suvenir kimi bir şeydir də. Yəni. Bura ən yaxın olan bağça hökməlidir, orada minimum ya marşrutla getməlisən, ya da taksi tutmalısan ki, uşağı aparıb gətirsin. Burada da əksəriyyətində maşını yoxdur. Məcbur da avtobusla get-gəl, bu əziyyəti çəkir yani hamı. Biz qardaşda uşağı qucağımıza götürüb burada saatlarla marşrut gözləyirik. Marşrut nə vaxt gələcək, biz uşağı bağçaya aparacaq, 31 nömrəli bağçaya. Sakinlər həmçinin bildirir ki, rəsmi qurumlar bağçanın açılmamasına səbəb kimi müəllimlərin həmin bağçaya gəlməkdən imtina etməsini göstərirlər. Deyirlər ki, misal üçün, müəllimlər götürürlər, müəllimlər buradan imtina eləyir gəlməyə. Nəyə görə? Çünki biz, yenə də deyirəm, bu dövrdə yaşayırıq, uşaqlarımız bağçaya gedibdir. Bağçada yəni, qeyri-liqal da pullar yığılır. Bəlkə də o səbəbdən ki, burada yəni, qazi ailələri də, hamısı pensiyonerlər, burada yəqin ki, rüşvət olmayacaq, ona görə buradan imtina eləyirlər. Bu dövlətə gedib canını verən adamdan gəlib buradan rüşvətlə onun uşağına baxacaqsa, iş baxmaz. Səbəb kimi göstərir ki, müəllim yoxdur. Yəni, o qədər əlində sənəd olub evdə oturan müəllimlər var ki, müəllimələr var. Yəni bir açsınlar vakansiya şeyləsinə, buranın özündə elə nə qədər şəhid ailəsi var. Nə bilim, bir dəfə deyirlər ad məsələsidir. Burada o qədər şəhid ailəsi var ki, bir şəhidin adını qoysunlar bura. Bəhanələrdir bunlar hamısı. İstəsələr eləyərlər, yəni. Cəmaatı prosta əziyyətə salıb bezdirirlər. Bağçanın hansı qurumun balansında olduğunu öyrənmək üçün bir neçə nazirlik və icra hakimiyyəti ilə əlaqə saxladıq. Öncə boyunlarını almasalar da, sonda sözü gedən bağçanın Elm və Təhsil Nazirliyinin nəzdində olduğunu öyrəndik. Açıqlama almaq üçün vətəndaşları narahat edən bütün sualları ünvanladıq. Sorğumuza cavab isə belə oldu. Hazırda mövcud qaydalara əsasən, uşaq bağçalarının fəaliyyətə başlanılması üçün müvafiq dövlət qurumları ilə razılıq sənədləşmə işləri həyata keçirilir. Ancaq 3 ildir ki, razılıq sənədləşmə işlərini yekunlaşdıra bilməyən dırnaqarası operativ qurumların adlarını Elm və Təhsil Nazirliyindən öyrənməyə çalışsaq da, məlumat verməkdən imtina etdilər. Maraqlıdır ki, son illərdə ən böyük problemlərdən biri də bağçalarda yer çatışmazlığıdır. Bu problem parlament səviyyəsində belə dəfələrlə qabardılıb. Xocasən yaşayış məhəlləsində isə yeni tikilmiş, hər cür avadanlıqla təchiz edilmiş bağça 3 ildir ki, öz balaca qonaqlarını gözləyir. Digər tərəfdə isə qəsəbənin 200-300 az yaşlı sakini və onları hər gün uzaq məsafələrə aparıb gətirmək məcbur qalan valideynlər zülm çəkirlər. Bu zülmün yeganə səbəbi isə adlarının belə çəkilməsini istəməyən aidiyyatı qurumların aralarında 3 ildir razılaşa bilməmələridir. Maraqlıdır, elə deyilmi? Ləman Salihova, Arif Əliyev, APA TV.